Qur'an-ı Kerim çox dərin bir kitabdır. Yəni, Qur'an-ı Kerimi hər kəs tərcümə etməyə, təfsir etməyə, izah etməyə qalxar, o zəlalətə düşər. Ona görə də istər Nərman Qasımoğlu olsun, istər digərlər olsun, birinci növbədə Qur'anı tərcümə və təfsir edən insan ən azı bir 20 elmə vaqif olmalıdır. Çünki Qur'an-ı Kerimdə astronomiyadan, kimyadan, fizikadan, yəni elə şeylər var ki, o ayələr də bir-birinə çal keçir, bir-birindən əlaqəlidir. Ona görə, yəni bir dənə elə ərəb dilini bilib, mükəmməl dilçi olmaqla götürüb Qur'anı da başqa bir şeir, ədəbiyyat kitabı kimi. Adıca götürək bir ədəbiyyat kitabını, bir İsa Hüseynova məsələn əqal romanını. Bunu mən tərcümə eləyə bilərəm, ya başqası tərcümə eləyə bilər. Bunu gərək ədəbiyyatçı tərcümə eləsin, çünki ədəbi dildə yazılıbdır. Məsələn, indi Nərman Qasımoğlu gözəl dilçi ola bilər, amma o ilahiyyatçı deyil ki, o İslam filosofu deyil ki, o İslam elmlərini dərindən bilmir ki, o məsələn deyirəm mən. Yəni, Qur'anı tərcümə edəcək alimlərimiz yoxdur. Təbii ki, Azərbaycanda bu yoxdur. Ziya Bünyadovdan Allah rəhmət eləsin, Vasif Məmmədəliyev tərcümə eləyiblər. İndi bu olmayan yerdə tərcümə hesab oluna bilər. Ki, Azərbaycanda bu da yox idi. Yenə buna da şükür. Amma Qur'an-ı Kerim elə həssaslıqla, elə incəliklə, elə ölkələr var ki, 20 dəfə, 30 dəfə Qur'an-ı Kerim tərcümə olur, yenidən onu bir araşdırırlar. Komissiya yaradır. Türkiyədə Diyanət Vakfı var. Hər il orada yenilənir. Məsələn, o komissiya 30 nəfər, 40 nəfər onun o tərcümənin üstündə başsındırırlar. Yəni, o nəyə gətirirəm? O, siz sual verdiniz ki, qadının başbağı məsələsi. Ümumiyyətlə, burada bir haşiyyə çıxım ki, yəni, Qur'an-ı Kerim bu cür çox şaxəli və çox əhatəli bir məzmunu əhatə etdiyinə görə, orada hökmlərin də əhatə etdiyi məğz, məna, mahiyyət cəmiyyətə doğru dürüst çatdırılmalıdır. Və burada təəssüf olsun ki, hər kəs öz maraq və məqsədinə, etiqadına, məzhəbinə uyğun çatdırır Qur'an-ı Kerimi. Oxuyur o ayəni öz məzhəbinə uyğun, öz əqidəsinə uyğun. O cür qavramasa da çalışır ki, o istiqamətə yönəltirsin bunu. İndi ola bilər ki, Nərman Qasımoğlu məsələn ondan söz düşür. Müasir adamdır, Avropa sayağı adamdır. O biraz onu tərcümə eləyəndə çalışır ki, biraz Qur'anın hökmlərini o biraz müasirləşdirsin, biraz sivilləşdirsin, biraz nə bilim onun hökmlərini yumşaltsın. İnsanlara xoş gəlməkdən ötürü ki, artıq bu xəttdən kənara çıxdı. İslamı ya tam almaq lazımdır, ya buraxmaq lazımdır. Yəni onu yozmaq, onu sağa sola, necə deyim, o əymək, ora bura şaxələndirmək üçün deyil. Qur'an-ı Kerimdə buyurulur, qadınlar hicab taxmalıdır, örtülməlidir, başını örtməlidir, ümumiyyətlə örtülü geyinməlidir, abırlı geyinməlidir, belə loru dildə deysək, kəsə deysək. Da o bürünmək, niqab bağlamaq, qarıya pükülmək, nə eləmək, bu ərəblərin özünün milli adət ənənəsidir. Bunun İslama aidiyyatı yoxdur. İndi Səudiyyə Ərəbistanında bəzən üzü niqablı adamın şəklini qoyurlar, tənqid edirlər, baxın İslama. Bu bədbəxt bir savaddır da bunu tənqid edən adam. Bu İslamdan qabaqçı ərəb tarixini bilirmi? İslamdan qabaq ərəb mədəniyyətini bilirmi? Ərəblərin o qadınların adət ənənəsi idi. İslam gəlməmişdən qabaq da qadınlar örtünürdü. İslam sadəcə dedi ki, üzr istəyirəm, bu ayə nə üçün indi? Bir qadın qızıl zinət əşyalarını sinəsinə taxıb, bir, deyək ki, başqa bir dinin mənsubunun hər hansı bir obyektində, deyək ki, nəsə alış-veriş edirmiş. Orada onlar o qadını təhqir ediblər. Ondan sonra o aya nazil olub ki, qadınlarınıza deyin, başlarının örtüklərini sinəsinin üzərinə çəksinlər. Demir başlarını örtsünlər. Deməli, baş örtülürmüş. Baş örtülürmüş ki, bu ibtidaidən başın örtüyünü demir. Deyir, baş örtüklərini denən ki, ya Peyğəmbər, sinələrinin üstünə çəksinlər ki, yəni də insanlar onlara ilişib dolaşmasın. Təhqir eləməsinlər. Məsələn də bu mənadadır. Yoxsa indi onu tutublar, ay İslam insanları nədir, bürüncəyə bürüyür, nə bilim mən nə eləyir, azadlığını məhrum eləyir. Üzr istəyirəm, necə olur ki, açıb çırpaq geyinəndə bu olmur, amma da bürüncəli geyinəndə bu olur. Yəni, biraz bilirsiniz, burada qərəz də var, açığı deyim mən sizə.